Azərbaycan Taekwondo Federasiyasının və Koreya Respublikasının ölkəmizdəki səfirliyinin, həmçinin Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin dəstəyi ilə Taekwondo üzrə gənclər arasında Koreya Səfiri Kuboku turniri keçirilib. Sadəcə üçüncü olan bu yarış Sumqayıt Olimpiya İdman Kompleksində təşkil edilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər İcra Hakimiyyəti başçısının müavini Teymur Səmədov ölkəmizdə idmana olan dövlət qayğısından danışdı. Bildirdi ki, idman sahəsində qazanılan nailiyyətlər dövlətin ümumi inkişaf səviyyəsini, iqtisadi potensialını müəyyənləşdirən vacib meyarlardan biri kimi təbliğatı siyasi məzmun kəsb edir. Bu baxımdan Azərbaycanın dinamik inkişafı idmanda qazanılan uğurlarla bir paralellik təşkil edir. Həm qazandığımız medallar, həm də idman komplekslərinin tikintisi Azərbaycanın beynəlxalq miqyasda idman ölkəsi kimi imicinin möhkəmlənməsi bir vəhdət təşkil edərək idman sahəsindəki uğurlarımızın əsasını təşkil edir. Teymur Səmədov Sumqayıtda həyata keçirilən abadlıq və quruculuq işlərindən də danışdı. Daha sonra çıxış edən Koreyanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Kim Chang-yu yarışın Azərbaycanda və bölgələrdə taekwondonun təbliği və inkişaf etdirilməsi, respublikada fəaliyyət göstərən taekwondo bölmələrinin işinin təkmilləşdirilməsi, Azərbaycan Respublikası ilə Koreya Respublikası arasında idman sahəsində əlaqələrin inkişafı, idmançıların yarış təcrübəsinin və ustalığının artırılması məqsədi daşıdığını qeyd etdi. Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdürü Fərid Mənsurov, Azərbaycan Taekwondo Federasiyasının vitse prezidenti Nağız Səfərov çıxış edərək, son zamanlar respublikamızda taekwondo idman növünün inkişaf etməsindən, eləcə də bölgələrdə bu idman növünə marağın artmasından və respublika birinciliyinin əhəmiyyətindən söz açdılar. Qeyd edək ki, turnirdə respublikamızda fəaliyyət göstərən taekwondo bölmələrinin və klubların üzvləri 2000-2003-cü il təvəllüdlü gənc idmançılar mübarizə aparıblar. 2015-ci ildən keçirilən bu turnir həmin il Qubada, ötən il isə Qəbələdə təşkil olunub. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.